Salam, efirdə çox yaşa verilişidir. Biz hər gün olduğu kimi bugün də sizin sağlamlığınızla bağlı sizə məsləhətlər və hər hansı bir xəstəliyin müzakirəsini etməkdə davam edirik. Bugün Bioloji Təbabət Klinikasının sizə göstərdiyi xidmətlərdən yenidən danışacağıq və bildiyiniz kimi bu tam fərqli, inteqrativ bir təbabətdir və burada hər kəsin tanıdığı, yəni akademik tibbi məşğul olduğu xəstəliklərə fərqli yanaşma var. Bu fərqli yanaşmanın bir çox insanlar xeyrini də görür. Bir çox deyəndə, yəni ora müraciət edən hər kəs demək olar ki. Və qonağımız kimdir, onu təqdim edəcəm. Zeynalova Sevinç xanım, həkim-terapevt və 10 ildən artıqdır ki, biotənzimləyici təbabətlə məşğuldur və daxili orqanların müalicəsində bu metoddan istifadə edir. Mövzumuzu da əvvəl izninizlə tamaşaçılara bildirim. Mövzumuz qıcıqlanmış bağırsaq sindromudur. Xoş gəlmişsiniz Sevinç xanım. Çox sağ olun. Bütün orqanik problemlər istisna olunandan sonra, ondan sonra biz qıcıqlanmış bağırsaq sindromu diaqnozu qoya bilərik. Əsas olur qida qəbulundan sonra və psixoemosional stres vəziyyətdən sonra. Üzdə hər hansı bir nöqtəyə preparat yeridərək sizi qəbizlikdən xilas edirlər. Əgər xəstə yaşlı adamda qəfildən heç bir səbəbsiz başlayıbsa qəbizlik, bu da yenədən araşdırılmalı, çünki burada kolorektal xərçəng ola bilər. Sevinç xanım, qıcıqlanmış bağırsaq sindromu nədir, nə deməkdir? Qıcıqlanmış bağırsaq sindromu yoğun bağırsağın funksional pozğunluğudur. Yəni bu pozğunluq belə deyərdim ki, orqanik burada heç bir dəyişiklik olmur və bu pozğunluq adətən 3 aydan artıq davam eləyir. Bəzən xəstələrdə 1 il ərzində yəni rast gəlinir və əgər 1 il ərzində xəstə eyni şikayətdən narahatdırsa, dediyim kimi, bağırsağın funksional pozğunluğundan burada artıq qıcıqlanmış bağırsaq sindromu araşdırmaq lazımdır. Sevinç xanım, narahatdırsa deyəndə Qıcıqlanmış bağırsaq sindromu zamanı xəstənin, yəni yoğun bağırsağın ən azı ilk funksiyası pozulmuş olur. Nəcis ifrazının özünün pozulması, nəcisin sayında pozulmalar olur, nəcisdə selik olur və köp olur. Yəni bağırsağın funksiyasının ən azı ikisi pozulur. Xəstəlik yayılmış xəstəlikdir. Mədə bağırsaq xəstəliklərinin içində 20% belə deyək, əhali ümumiyyətlə bu xəstəlikdən əziyyət çəkir, bu sindromdan əziyyət çəkir. Daha tez-tez rast gəlinir qadınlarda, nəinki kişilərdə və yaş götürəndə daha çox yaş rast gəlinir cavanlarda, 30-40 yaş arası daha tez-tez rast gəlinir. Yəni yaşlılarda bu xəstəlik çox nadir hallarda rast gəlinir. Əsas cavanların xəstəliyidir. Yəni bir insan hansı müddətdə bu cür narahatçılıqlar keçirməlidir ki, ən azı 3 ay, ən azı 3 ay yəni nəcis ifrazında pozulmalar baş verir. Ya tez-tez, yəni dediyim kimi tez-tez gedir, defekasiya haqqı tez-tez olur. Ya əksinə çox gec-gec olur, ya nəcisdə köp olur, ya selik olur. Yəni əgər bu narahatçılıq onu 3 ay ərzində ən azı 3 ay və uzun bir heç olmasa 1 il narahat eləyirsə, təbii araşdırma deyər ki, yəni səbəb nədir? Və hansı həkimə müraciət etməlidir o zaman? Təbii ki, terapevtə ya gastroenteroloqa müraciət etməlidir və şikayətinə uyğun və onun şikayətlərinə uyğun yəni həmin bu xəstəlik araşdırılır. Çünki qıcıqlanmış bağırsaq sindromunda orqanik problem olmur. Amma belə deyək, əgər xəstəliyin bağırsağın daha ciddi problemləridirsə, təbii ki, burada orqanik problemlər olur. Və bu xəstəliyin belə deyərdim ki, yaranma səbəbləri, yəni əsas bu xəstəliyə nə gətirir? Burada əsas psixoemosional stres vəziyyət, əsəb gərginliyi. Yəni belə sinirdən əmələ gələn bir xəstəlikdir. Bəli, bəli, sinir sistemi. Mədə bağırsaq sisteminə çox vaxt icadiyyatı olmur, sadəcə olaraq orada özünü bir üzə verir. Bəli, bəli. Bundan sonra məsələn, əgər adət olunan sanitar gigiyenik qaydalara cavab verməyən ayaq yolu varsa, da xəstələrə diskomfort verə bilər, qəbizliklə gedən formaya gətirib çıxarda bilər. Ya oturaq həyat tərzi, uzun müddət oturaq həyat tərzi bu da xəstəliyə, yəni qıcıqlanmış bağırsaq sindromunun qəbizliklə gedən formasını gətirib çıxardır. Sonra ginekoloji xəstəliklər, hansılar ki, yoğun bağırsağın motor evokator funksiyasına təsir edir. Bunlar da yenə dediyim kimi defekasiya haqqına təsir edir. Endokrin pozulmalar ola bilər. Məsələn, hipotireozdur, şəkərli diabetdir, piylənmədir. Sonra deməli, bunlar hamısı deməli bağırsağın motor evokator funksiyasına təsir edir. Bir də infeksion xəstəliklər ola bilər ki, hansılar ki, bağırsağın bakteriyozu ilə nəticələnən, bunlar da eyni zamanda belə deyərdik ki, ya ishalla, ya qəbizliklə gedən formasına gətirib çıxarır. Bu qədər ehtimallar var ki, yəni bu bundan ola bilər və yaxud başqa bir səbəbdən ola bilər. Bunun diaqnozunu qoymaq üçün bir xeyli əziyyət çəkmək lazımdır. Necə qoyulur bunun diaqnozu? Təbii ki, xəstə ətraflı yoxlanmalıdır.
Xəstə ətraflı yoxlanandan sonra, bütün orqanik problemlər istisna olunandan sonra, ondan sonra biz qıcıqlanmış bağırsaq sindromu diaqnozu qoya bilərik. Amma xəstənin bir də əsas, belə deyək, klinik şikayətləri, əsas onu narahat edən səbəblər nələrdir? Burada 90% vəziyyətdə qarında ağrılar olur. Qarında ağrılar olur və bu ağrılar kəsici, deşici xarakter daşıyır. Çox nadir hallarda küt ağrılar olur. Qıcıqlanmış bağırsaq sindromunu bunu qeyd eləmək istəyərdim ki, yəni klinikasına görə 3 kliniki forması var. Xəstənin şikayətinə görə. Yəni qıcıqlanmış bağırsaq sindromunun qəbizliklə gedən forması var, qıcıqlanmış bağırsaq sindromunun ishalına gedən forması var və qarında köplə sancılarla gedən forması var. Əsas qarında ağrılar o vaxt olur ki, əgər xəstədə qıcıqlanmış bağırsaq sindromu qəbizliklə gedən forması olursa, təbii ki, burada qarında sancılar, ağrılar olur. Əgər ishalla gedirsə, ya qəbizlik, ishal bir-birini əvəz eləyirsə, onda xəstədən qarında ağrılar demək olar ki, olmur. Və qarında ağrılar nə ilə bağlı olur? Yoğun bağırsaqda başlayır spazm. Bu spazm nəticəsində bağırsağın mənfəzində təzyiq artır və bağırsağın divarı kənar qıcıqlara qarşı çox həssas olur. Və bunun nə kimi kənar qıcıqlardan gedir? Stress faktor. Hər hansı bir stress faktor, əsəb gərginliyi xəstədə başlayır bağırsaqda spazm. Ya qeyd elədiyim kimi psixoemosional vəziyyət, yəni qorxu hissi ola bilər, ya həyəcan, imtahan qabağı həyəcan ola bilər, ya hər hansı bir vacib görüşmə. Yəni onlar üçün sinir sisteminin dediyim kimi biz bilirik ki, bağırsağı idarə edən vegetativ sinir sistemidir. Normada da vegetativ sinir sistemi mərkəzi sinir sisteminə tabedir. Amma qıcıqlanmış bağırsaq sindromu zamanı həmin vegetativ sinir sisteminin mərkəzi sinir sisteminə tabeliyi pozulur və vegetativ sinir sistemi ön plana keçir. Və xəstənin vegetativ sinir sisteminin vəziyyətindən bu xəstəlik zamanı özünü necə aparacaq asılıdır. Çünki deməli bu xəstəlikdən, sindromdan əziyyət çəkən xəstələr demək olar iki qrupa bölünür. Bir qrup çox həssas olur. Dəfələrlə həkimlərə gedir. Müəyyən ən ağır müayinələrdən keçir. Fikirləşirlər ki, çox ciddi çarəsi tapılmayan xəstəliyə tutulublar. Çox özünə dərd eləyirlər. Hətta həkimə gəlib danışanda da belə deyərdim ki, hər ikinci kəlməsində ağlayırlar ki, dərdimi tapmıram, bu qədər həkimləri gəzirəm. Amma ikinci qrupa həkim xəstələr tam rahat, yəni Türkiyə çarı ilə öz belə deyək ki, Nəcis Firazın tənzim deyirlər. Ağrılara da daha belə rahat yanaşırlar. Yəni ağrı kəsici işləm, spazmolitik işləm, doktor ağrılar keçdi. Yəni, buna daha rahat yanaşırlar. Təbii ki, o insanlar ki, kimdə ki, sinir sistemi çox gərgindir, yəni bu problemləri dərinləşdirirlər, onların malcəyə də çox çədin təbii olurlar. Çünki burada nəinki, dedim kimi, terapeutin, gastroenterologun malcəsi, yanaşı da psixologun da malcəsi vacibdir. Çünki bunların həmin o emosional gərginliyə yanaşmaların gərək rahatlaşdırsın. Yəni, ona görə burada terapeutin malcəsi ilə yanaşı, dediyim kimi, psixologun da malcəsi vacibdir. Sevinç xanım, gəlin bir aydınlıq gətirək. Əgər hansısa bir gənc insanın, belə deyək, hansı yaşdan başlayır birinci onu dəvələşdirək? 20 yaşından, adətən 20-40 yaş arası olur. Çoxlarda olur mu? Yox. Hansısa bir gənc insanın, kifayət qədər sağlam olan bir insanın, başqa bir problemi yoxdursa, mədə bağırsaq problemi, endokrin problemi, bilmirəm, infeksiya və s. Və mütəmadi olaraq, hansı ardıcıllıqla bu spazmlar olur ki, bu özündə o xəstəlik ehtimalını düşünsün? Deməli, əsas bunlarda nə vaxt olur? Əsas olur qıda qəbulundan sonra və psixoemosional stres vəziyyətdən sonra. Əsas bu iki faktoru qeyd eləmək lazımdır. Və qıdada daha çox olur, əgər onlar, məsələn, şirniyyatı, karbohidratları qəbul edirlərsə, qarında sancı, köp və dediyim kimi, stres faktoru varsa, sancı, köp başlayır. Əsəbləşəndə qarın ağrıyır. Bəli, əsəbləşəndə qarın ağrıyır və bu qarın ağrıları, baxın, adətən qarının aşağı nahiyəsində lokallaşır ağrılar, amma ola bilər sağ tərəfli olsun, ola bilər sol tərəfli olsun. Məsələn, sol tərəfli olanda ağrılar, belə deyək, yoğun bağırsağın dalaq, belə deyək, küncündə olan ağrılar, bunlar ürək nahiyəsində vuran ağrılar olur və xəstələr həkimə müraciət eləmə səbəbi olur ki, ürəyim ağrıyır, havam çatmır, boğazımda elə bir tikəm qalıb. Yəni, belə bir şikayətlərdən və əgər təbii ki, xəstə bu şikayətlərlə gəlirsə, birinci ilk növbədə kardial patologiyanı istisna eləmək lazımdır. Xəstəyə kardiogram olunur, yəni əgər ürəkdə heç bir ciddi problem yoxdursa, amma xəstə yenə də təqiq edir ki, yox, bu ürəklə bağlıdır. Ürəyim ağrır, çünki əsəbləşir, ürəyimə vurur, ürək döyüntüm artır, havam çatmır. EXA-də olunur və əgər kardiogramada EXA-də görsətdir ki, ciddi bir narahatçılıq yoxdur, təbii ki, onda mədə-bağırsaq sistemini araşdırılır. Əslində, harada baş verir bu hadisə? Bağırsaqda, yoğun bağırsaqda, biz yoğun bağırsağımızda baş verir və dediyim kimi, yəni dediyim problem bu sol tərəfdə əgər olanda, yəni dalaq küncü tərəfdə, ürək ağrısı kimi olur.
Bəzən olur sağ tərəfli olur, qaraciyər tərəfli olur ağrılar və yenə də bu xəstələr dediyim kimi kəskin ağrılardan şikayət edirlər, sağ tərəfli ağrılardan. Belə olanda mütləq qaraciyər öd kisəsi problemləri araşdırılmalıdır. Yəni bu problem məsələn öddə daş olanda da, kalkulos xolisistit olanda da ola bilər. Çünki bu xəstələrdə ağrılardan başqa ürək bulanma da ola bilər, gərmə də ola bilər, qıcqırma da ola bilər. Təbii ki, sağ tərəfdə 12 barmaq bağırsaq yerləşdiyinə görə də biz 12 barmaq bağırsağının da belə deyək problemlərini araşdırmalıyıq. Yəni orada xora var ya eroziya var, ya nə ilə bağlıdır. Ən azından yəni xəstələrə təklif olunur ki, əgər sağ tərəfli ağrılardan müraciət edibsə, qanda təklif olunur ki, helikobakteri pilori yoxlansın və helikobakteri pilori ilə miqdarı yüksək olanda, G forması yüksək olanda xəstəyə deməli endoskopiya təklif olunur və endoskopiya nəticəsində biz görürük ki, yox, sağ tərəfdə heç bir problem yoxdur. Yəni 12 barmaq bağırsaqda heç bir problem yoxdur. Uzin də bizə təmiz cavab göstərir ki, nə qaraciyərdə, nə öd kisəsində heç bir problem yoxdur, amma xəstə şikayəti davam edir. Təbii ki, bu elə qıcıqlanmış bağırsaq sindromunun ağrıları olur. Bağırsaqda nə baş verir həmin anda? Yəni həmin anda baxın, bağırsağın yoğun bağırsağın sirkulyar əzələləri başlayır segmentar yığılmağa. Bu yığılma nəticəsində bağırsağın mənfəzində başlayır təzyiq artmağa. Bağırsağın divarı dartılır. Və həmin müddət əgər orada deməli həmin ağrılar olan zamanı nəcis belə deyək də qəbul etdiyimiz qida nəcis hərəkət eləyən zaman bağırsağın ki bu yığılmaları baş verir. Burada nə olur? Həmin nəcis kütləsi azalır. Nəyin hesabına? Su başlayır, maye başlayır sorulmağa. Maye sorulandan sonra nəcisin miqdarı orada azalır. Nəcisin miqdarı azaldığına görə və eyni zamanda həmin o əzələlər sirkulyar yığıldığına görə nəcis başlayır çox bərk kürəciklərin formasını xatırladır. Xəstələr qeyd edirlər ki, qoyun qığı kimi böyük bayra çıxırıq. Yəni bunu qeyd edirlər. Yəni biz bilirik ki, bu spazm nəticəsində əmələ gələn ağrılar. Mayesiz qalır, hərəkət zəifləyir və hərəkətin zəiflədiyinə görə təbii ki, burada nəcis özünə məxsus bir formanı alır. Amma ola bilər ki, məsələn, ağrılar bir də dediyim kimi qida qəbulundan sonra baş verdi, nəcis ifrazından sonra ağrılar keçir. Yəni bu başqa problemlərdə olmur. Bir də qıcıqlanmış bağırsaq sindromunun ikinci ən vacib əlaməti odur ki, gecə xəstədə heç bir ağrılar olmur. Gecə xəstə rahat yatır. Nə belə deyək ki, qəbizlik olur, nə ishal olur, nə qarında heç bir ağrı köp, heç bir şey narahat eləmir. Bu problemlər imina xəstə oyanandan sonra başlayır. Yəni dediyim kimi, любой emosional stres vəziyyət bu vəziyyətə gətirib çıxardır. Ağrılardan başqa olur distension xarakterli ağrılar. Bunlar nə ilə bağlıdır? Qarında köplə bağlı. Qarında qazın yığılması nəticəsində olan ağrılar. Bunlar da yəni xəstə süd məhsulları məsələn qəbul edirsə, karbohidrat qəbul elədisə, qarında ağrılar artır. Amma qazlar bağırsaqdan xaric olandan sonra ağrılar tamamilə keçir. Bəzən olur, yəni imina qıcıqlanmış bağırsaq sindromunda olur. Deməli kör bağırsaq sindromu. Sağ tərəfli xəstə sağ tərəfli ağrılardan gəlir. Düşünür ki, kör bağırsaq sağdır. Çox güclü ağrılar olur. Amma əgər biz kör bağırsağın ağrıları ilə bunu müqayisə eləsək, kör bağırsaqda ağrılar daha şiddətli olur və daha şiddətli olur, ayağa vuran ağrılar olur və əgər qanın analizində leyka formulaya baxsaq, burada təbii ki, leykositlər də sayı artır, ROE də artır. Amma qıcıqlanmış bağırsaq sindromunda belə bir şeylər olmur və ağrı nisbətən sakit olur və kör bağırsaqla yenə də müqayisədə nəcis ifrazından sonra ağrılar tamamilə keçir. Amma kör bağırsaqda belə bir deməli ağrılar olmur. Bir insan yəni özündə bu cür diskomfort hiss edirsə, o ola bilsin ki, siz dediyiniz kimi hər hansı bir ağrı kəsici qəbul etdi, keçdi, getdi. Bunun öz-özünə keçmə ehtimalı varmı? Öz-özünə keçmə ehtimalı bilirsiniz nə vaxt? Əgər sinir sisteminə biz təsir edən bir dərman içirsə, yəni beyni rahatdırsa, daha qabarıq bu problemləri qəbul eləmirsə. Amma əgər beyin narahatdırsa, məsələn, xəstəyə biz nə qədər spazmolitik də yazsaq, beyni narahatdırsa, özündə bu problemi axtarırsa, araşdırırsa, onda təbii ki, həmin spazmolitik müvəqqəti nəticə verəcək və xəstə yenə həkimə qayıdır, yenə o həkimdən qalır narazı gedir o birisi həkimə ki, bu həkim mənim dərdimi tapmadı, heç bir şey. Xəstə əgər belə bir şikayətlə, yəni bu diaqnozu qoymaq üçün ən azından xəstəyə kolonoskopiya eləmək lazımdır. Yəni xəstə bundan şikayət edirsə, kolonoskopiya qızıl standartdır, yəni belə deyək, yoğun bağırsağın problemlərin diaqnostikası üçün. Amma bundan əvvəl biz xəstəyə adətən, yəni xəstə bu şikayətlərdən gələndə, xəstəyə məsləhət görünür ki, nəcisin analizi verilsin. Nəcisin analizində deməli bir neçə faktorlar yoxlanır. Yəni nəcisin ümumi analizi yoxlanır, nəcisdə kalprotektin yoxlanır. Kalprotektin bizə nə məlumat verir? Əgər yoğun bağırsağın divarında hər hansı bir iltihabı xəstəlik varsa,
varsa, organik problem varsa, kalprotektin təbii ki yüksək olacaq. Bu ola bilər, məsələn, xoralı karit olsun, kron xəstəliyi olsun, bu ola bilər, yoğun bağırsağın xərçəngi olsun. Yəni, belə bir şikayətlər olanda təbii ki kalprotektin olur yüksək. Onda biz xəstəyə deyirik ki, bəli, kalprotektin yüksəkdir. Yəni, burada qıcıqlanmış bağırsaq sindromundan söhbət gedə bilməz, kolonoskopiya olunmalısın. Və ola bilər ki, məsələn, kalprotektin xəstədə gəlsin, normal, biz yoxlayırıq laktoferini. Hansı hallarda bunları yoxlayırıq? Qeyd elədiyim kimi, xəstədə ola bilər qıcıqlanmış bağırsaq sindromu qəbizliklə getsin, ola bilər ishalla getsin. İshalla gedən formasında burada nə baş verir? Burada yoğun bağırsağın mənfəzinə suyun elektrolitlərin deməli evakuasiyası artır və onların sorulması nazik bağırsaqda ləngiyir. Və xəstədə olur duru nəcis, selikli nəcis olur. Və əgər biz, məsələn, kron xəstəliyi ilə ya xoralı kolitlə bunu müqayisə eləsək, kron xəstəliyində xoralı kolitdə nəcisdə qan olur. Amma qıcıqlanmış bağırsaq sindromunda qan olmur. Düzdür, qanın olması burada gemoroyla, məsələn, gemoroylanda da xəstədə qan olur. Bu şikayət ola bilər. Amma bir şey qeyd eləmək lazımdır ki, nəcis, əgər xəstə gemoroy varsa xəstədə, ya bağırsaqda çat varsa, xəstə qeyd edilir ki, deməli, defekasiya aktından sonra nəcisin üzərində lentvari qan olur. Amma qan qarışıq nəcis olmur. Əgər qan qarışıq nəcis varsa, bu ciddi əlamətdir ki, bağırsağın içinə baxılmalıdır. Və əgər kron xəstəliyində, xoralı kolitdə, məsələn, xəstənin şikayəti olur ki, gün ərzində 5 dəfə, 6 dəfə, bəzən 10 dəfə nəcis ifrazı olur, bəzən ondan da artıq olur. Amma qıcıqlanmış bağırsaq sindromunda 2 dəfə, uzaq başı 4 dəfə olur və əsas olur vacib görüşmədən sonra. Məsələn, xəstə evdən çölə çıxana qədər xəstələr nəyə qeyd edir ki, doktor, hansı günkü evdəyik, məsələn, evdəyəm, yəni həyəcan verici bir şey yoxdur, evdəyəm, heç ara getmirəm, heç ara bir vacib görüşməm yoxdur, heç bir problemim olmur. Nə qarnımda ağrılar olur, nə ishal olur, nə qəbizlik olur. Tam rahat oluram. Amma bu rahatçılığın içində əgər mənə zəng gəlsə ki, siz harası getməlisiniz, ya kimləsə görüşməlisiniz, deyir doktor, özümdən asılı olmayaraq evdən çıxana qədər bir 3 dəfə, 4 dəfə mən ayaq yoluna gedirəm və duru nəcis olur. Sonra evdən çıxandan sonra bütün bu şikayətlər keçib gedir. Yəni əgər dediyim kimi duru nəcis varsa xəstədə, nəcisdə selik varsa, mütləq kalprotektin, laktoferin yoxlanmalıdır. Laktoferin nazik bağırsaqda olan problemləri göstərir. Yəni biz bilirik ki, nazik bağırsağa biz belə baxa bilmirik. Yəni əgər xəstədə ciddi şikayət varsa, ciddi narahatçılıq varsa, xəstəyə kompüter tomoqrama məsləhət bilinir. Yəni təbii ki, kompüter tomoqrama yəni olunanda kontrastla olur kompüter tomoqrama. Yəni həm yoğun bağırsaq, həm nazik bağırsaq tam ətraflı yoxlanır və bu da bizə məlumat verir ki, bəli, burada məsələn kron xəstə xəstəliyinə şübhə var ya yoxdur. Sonra, məsələn, ishaldan əziyyət çəkən xəstələrdə bir də nə ola bilər? Məsələn, süd məhsullarına bədən düşməməsi, deməli, laktazanın çatılmazlığı. Bəli, belə olanda xəstələr özləri də qeyd edirlər ki, süd məhsulları yeyən kimi ishal olur, yeməyəndə bu problemlər olmur. Bir də ola bilər gluten entropasiyası olsun. Yenə ishaldan əziyyət çəkən xəstələr, bunlar da illərlə həkimlərə müraciət edirlər, yoxlanırlar, müəyyən müayinələrdən keçirlər. Amma heç bir narahatçılıq üzləri də deyir ki, doktor dəfələrlə kolonoskopiya eləmişik, heç bir şikayət yoxdur. Sadəcə glutensiz qidaya keçməlidir. Sadəcə glutensiz qidaya keçməlidir və o xəstəyə təklif olunanda ki, ən azı xəstəyə deyir ki, 3 gün, 5 gün glutensiz, məsələn, buğda ondan istifadə eləməyin, çörək yeməyin, qarğıdalı ondan hazırlanmış qidalara üstünlük verin. Bunları yeyəndən sonra xəstə də özü deyir ki, doktor, qarnımda ağrılar da keçdi, sancılar da keçdi, nəcis də formalaşdı. Yəni, burada əsas bunları müəyyən eləmək lazımdır ki, yəni ishalın səbəbi nədir? Amma bir də bir problem ola bilər ki, məsələn, mədəaltı vəzi problemləri olanda da yenə də xəstədə ishal ola bilər. Amma burada nəyə qeyd eləmək lazımdır? Burada steatoriya olur, yağlı nəcis olur. Xəstələr özləri qeyd edirlər ki, nəcis ifrazı yağlı olur, unitaza yaxılır, nəcis parıltılı olur və çox miqdarda olur. Qıcıqlanmış bağırsaq sindromu da nəcisin miqdarı az olur, çox nəcis olmur və nəcisdə yağlılıq olmur. Yəni, ən azından diferensial diaqnostikanı eləmək lazımdır ki, bilək ki, xəstədə problem nədir ki, düzgün yanaşma olsun və müalicəsi də düzgün geçsin. Yəni, bir xəstə özündə mütəmadi olaraq sırf bu həyəcanla bağlı və yaxud da başqa qidayla bağlı hiss edirsə bu narahatçılığı, özü özünü, belə deyək də, diaqnoz qoya bilirmi? Yəni, mənim başqa bir problemim yoxdur, xəstəliyim bu ola bilər və birbaşa bununla bağlı müraciət edirlər. Dediyim ki, bunu ancaq o ikinci qrup xəstələr eləyə bilər. O birinci qrup ki, hansılar ki, problem axtarır özündə ki, yox, mənə nəsə ciddi problem var, onlara neçə dənə həkimlərə də getsəni, nə qədər də onları sakitləşsələr də yenə narazı gəlirlər ki, yox, mənim dərdimi tapa bilmirlər, bu ağrılar məndən keçmir, bu problemlər məndə var.
Bir de bir şey qeyd eləmək istəyərdim ki, bax, qıcıqlanmış bağırsaq sindromunun qəbizliklə gedən formasında çox vaxt xəstələrdə divertikullar olur. Yəni, bu barədə də danışmaq istəyərdim. Uzun müddət qəbizlik davam edəndə bu gətirib bağırsağın divarının hissəvi genişlənməsinə gətirib çıxardır. Yəni, orada divertikullar əmələ gəlir. Divertikullar da bunlar, deməli, ola bilər simptomsuz olsun divertikul. Yəni, xəstə sadəcə müayinə zamanı bilsin ki, bunun divertikulu var. Ola bilər ağırlaşmış divertikullar olsun, ağırlaşmamış divertikullar və tez-tez resesiv verən divertikullar. Burada, yəni, bağırsağın divarında belə deyək, genişlənmiş cib əmələ gəldiyinə görə, nəcis kütləsi orada ləngiyir və uzun müddət orada qaldığına görə iltablaşır və bəzən peritonitlə ağırlaşır. Hı-hı. Yəni, həmin ora belə deyək ki, əzələ kütləsi orada nazilir və nəcis bağırsaq qarın boşluğuna boşalır. Biz də söhbətimizi davam etdiririk. Demək, qıcıqlanmış bağırsaq sindromundan danışırdıq və qıcıqlanmış bağırsaq sindromunun belə deyək, ən kəskin halda necə özünü biruzə verir? Dediyim kimi, əgər qıcıqlanmış bağırsaq sindromu qəbizliklə gedən formasıdırsa, uzun müddət gedən formasıdırsa, burada divertikullardan, divertikulun əmələ gəlməsindən, amma bir şey də qeyd etmək lazımdır ki, divertikullar daha tez-tez çox belə deyək, yaşlı adamlarda rast gəlir, deyən ki, cavanlarda, o da uzun müddət əgər qəbizliklə gedirsə, təbii ki, iltablaşmış divertikul olanda ağrı verir. Məsələn, 75% xəstələrdə heç bir şikayəti olmur. Heç bir narahatçılıq olmur. 15% xəstələrdə ola bilər ürəklanma, gərmə, qıcqırma, bu kimi şikayətlər olsun. Amma bir 20% xəstələrdə qarında köp. İmini bu şikayətlə gəlirlər, həkimə müraciət edirlər. Və əgər xəstədə divertikul varsa və xəstə təbii ki, əvvəlcədən həkimə müraciət edəndə deyirsə ki, bəli, divertikul var, o xəstəyə divertikulun iltablaşmış vəziyyətində, yəni məsələn, o xəstələrdə bir də bir şikayət olur, 50% xəstələrdə səbəbsiz qızdırma. Onlar həkimə gələndə deyirlər ki, doktor, səbəbsiz qızdırmam qalxdı, sonra yendi. Amma araşdırırlar, heç bir şey tapmırlar. Hətta mənim bir xəstəm var idi, yəni o özü qeyd elədi ki, doktor, qarnımda ağrılar olur və hiss edirəm ki, qarnıma deyir, elə bir isti su tökülür. Biz o xəstədə də kalprotektini yoxladıq. Kalprotektini yoxlayandan sonra baxdı ki, bəli, kalprotektin bu xəstədə gəldi yüksək. Yəni istilik hiss edir. İstilik, ancaq istədiyi, istəlediyi oydu ki, dedi doktor, qarnıma elə bir isti su tökülür. Dediyi şikayət buydu. Kolonoskopiya eləyəndə baxdı ki, bəli, divertikul iltablaşıb və həmin o iltablaşmış divertikulundan yoğun bağırsağa irin tökülürdü. Yəni, təbii ki, xəstəyə yəni, əvvəl biz müalicə təyin elədik, müalicədən sonra nisbətən vəziyyəti yaxşılaşdı, ondan sonra ta əməliyyata göndərdi, çünki o divertikul iltablaşmışdı. Yəni, başqa bir şikayəti yox idi. Yəni, dediyi söz oydu ki, isti su tökülür. Yəni, nə defikasiya haqqında problem var idi, nə qəbizlik, nə ishal onu narahat eləmirdi. Amma yəni, belə bir kalprotektinin hesabına biz bildik ki, bağırsaqda yəni, iltabı proses var. İstərdim ki, bu ağırlaşmaların belə deyək, müalicəsi haqda danışasınız. Müalicəsi necə aparılır və belə deyək, hansı halda? Çox güman ki, orada fərqli müalicələr gedir baş verənlərə görə. Müalicəsi təbii ki, xəstənin şikayətinə uyğun fərqli olur. Xəstə bioloji tababət klinikasına müraciət edəndə xəstə ətraflı yoxlanır. Ətraflı yoxlanandan sonra biz müalicəni bioloji tənzimləyici preparatlardan başlayırıq. Bioloji tənzimləyici preparatların əsas məqsədi drenaj detoksikasiyadır. Yəni, orqanizmə indiyə qədər toplanan toksinləri bədəndən xaric eləməkdir. Yəni, o daşlaşmış, orada qalmış o yumru cürbəcür. Bəli, belə deyək, nəcis kütləsini bədəndən xaric eləməkdir. Və burada detoksikasiya nəinki, belə deyək, bağırsaqda gedir. İlk növbədə orqanizmin özündə, yəni qanın təmizlənməsi gedir, toksinlər xaric olur və xəstəyə, deməli, drenaj detoksikasiya üçün bioloji tənzimləyici preparatları təyin edirik. Bu preparatlar orqanizmə müxtəlif üsullarla daxil ola bilər. Məsələn, peroz daxil ola bilər damcı üsulu ilə ya vena daxili inyeksiyalarla. Məsələn, həftədə 2 dəfə vena daxili gedən dərmanlardır. Hansılar ki, drenaj detoksikasiya eləyirlər, bədəndən toksinləri təmizləyirlər və bədəndən toksinləri təmizlənməklə yanaşı xəstənin immun sistemasını gücləndirirlər və xəstəliyin səbəbini aradan qaldırırlar. Müalicədə biz istifadə elədiyimiz dərmanlardan drenaj detoksikasiya gedəndən sonra xəstəyə gidrakolun və rektal azon təyin olunur. Yəni bu nədir? Bağırsağın şlaklardan təmizlənməsi. Bağırsaq şlaklarından təmizlənəndən sonra bundan əvvəl xəstənin nəcisin analizi yoxlanır, yəni disbioza görə nəcisin analizi yoxlanır və əgər mikroflorada hər hansı bir pozuntu varsa, məsələn, ya qəbizliklə bağlı, ya ishalla bağlı mikroflorada pozuntu varsa, mikrobioloji preparatlar xəstəyə təyin olunur və mikrobioloji preparatlar təyin olunandan sonra xəstənin təbii ki, bağırsağın mikroflorası bərpa olunur. Və xəstənin həkimə müraciət eləmək vaxtından asılı olaraq ya biz uzun müddətli remissiyanı alırıq, ya xəstə tamamilə sağalır. Amma mikrobioloji preparatların da bədənə yeritmək yolu dediyim kimi həm peroz, həm vena daxildən başqa dəri altı yeritmələri də var. Yəni burada biz istifadə edirik biopunkturadan və gomisiniatriyadan. Və
Биопунктура не демекти, бу органа яхан олан демели нуктелере биологи актив дерманларин еридилмеси. Я триггер зонаи хемин о дерманларин еридилмеси. Бир де истифадели гомосиниатриядан. Гомосиниатрия гадин чим тебабетне эсасланар. Яна хер органан өзне мәхсус меридианы вар организмде. Яна о меридиан бою ерлешен биологи актив нуктелер вар. Хемин биз бу биологи актив нуктелере тәсир элемехнен. Яна хемин о биотензимледжи препаратлары ора ери etmeler. Biz mesela yoğun bağırsağın fəaliyyətini yaxşılaşdırırıq. Ya məsələn qəbizlikdən əziyyət çəkən insanlar var ki, yəni üzdə var məsələn 20-ci nöqtə. Biz həmin o 20-ci nöqtəyə iynə vururuq, dərmanı vururuq. Əslində bu tamaşaçılar üçün çox maraqlı bir məqamdır. Çünki belə deyək də üzdə hər hansı bir nöqtəyə preparat yeridərək sizi qəbizlikdən xilas edirlər. Yəni bu çox maraqlı bir metodikadır. Bəli. Yəni bunu istifadə edirik və xəstənin düzdür. Bu da nəyə gətirib çıxardır? Bağırsağın peristaltik hərəkəti güclənir və eyni zamanda mikroflorunu bərpa eləyəndən sonra təbii ki, xəstə qəbizlikdən azad olur. Yəni uzun müddətli yaxşı nəticə alırıq. Yəni bu üsuldan istifadə edirik. Amma bir şey də qeyd eləmək istəyərdim ki, yəni biz bioloji tənzimləyici preparatları istifadə edəndə biz kimyəvi dərmanları istisna eləmirik. Biz onları kənara qoymuruq. Təbii ki, o dərmanlarla yanaşı da mənzərə. Yəni bu akademik təbabətdə istifadə olunan dərmanlar. Əlbəttə ki, istifadə edirik. Bəli. Və sadəcə də hətta onlar bir yerdə istifadə olanda effekt daha da güclənir. Çünki akademik təbabətdə istifadə olunan dərmanların biz bilirik ki, hamısının yanaşı təsiri var. Bioloji tənzimləyici preparatların yanaşı təsiri yoxdur. Bunlar çox xırda dozadadır, nano dozadadır və çox komponentlidir. Çox komponentli olduğuna görə çox hədəflidir. Yəni xəstəliyin patogenezinin müxtəlif sahələrinə təsir eləyir. Və belə olduğuna görə yanaşı bu dərmanları istifadə edirik və xəstənin dediyim kimi xəstəlikdən uzun müddətli remissiyanı alırıq. Yəni xəstə demək olar tam sağalır. Remissiya deyəndə yəni bu xəstəliyi tam müalicə etmək mümkün deyilmi? Ancaq müəyyən remissiya dövrü qazanmaq olar. Remissiya yox, remissiya dövründə qazanmaq olar və tam sağaltmaq olar. Əgər xəstənin məsələn ya qəbizliyi, ya ishalı mikroflorasında olan pozuntularla bağlıdırsa, təbii ki tam sağalır. Çünki biz burada mikrobioloji preparatları veririk və o mikrobioloji preparatları da qeyd eləmək lazımdır ki, bir neçə müddət xəstə qəbul edir. Yəni əgər pozuntular çox ciddidirsə, ola bilər xəstə onu 1 ay, 2 ay, bəzən xəstə onu 6 ay qəbul edir ki, tam mikroflora bərpa olunsun. Tam bərpa olandan sonra heç bir şeyə ehtiyac olmur. Amma əgər xəstə pəhrizin gözləmirsə, yəni enerji içkilərdən istifadə edirsə və rəngli qazlı içkilərdən istifadə edirsə, təbii ki və eyni zamanda yəni biz əgər müalicəni təyin edirsə, biz xəstəyə yanaşı da müəyyən pəhriz veririk. Dieta yazırsınız. Dieta yazırıq və bu dieta gözlənməlidir. Biz həmişə xəstəyə deyirik ki, işin yarısını həkim görürsə, təbii ki yarısını xəstə görməlidir. Yəni bir tərəfli nəticə olmur. Yəni əgər xəstə pəhrizin gözləməyəcəksə və bu dərmanlardan istifadə edəcəksə, bu dərmanların təsiri olmayacaq. Yəni bunu da bilməlidir. Və bu tam düzələndən sonra xəstəyə selilik şaları bərpa eləməyə preparatlar təyin edirik. Məsələn bizdə bağırsağın özündən hazırlanmış dərmanlar var. Məsələn kolun suyu sinyer var, biz onu istifadə edirik. Mukozanı istifadə edirik. Hansı təsiri göstərir? Bunlar deməli həm bağırsağın selilik şasını bərpa eləyir, həm də kolun özü bağırsağın özündən hazırlanmış dərmandır. Yəni bağırsağın fəaliyyətini yaxşılaşdırır və bərpa, məsələn əgər xəstədə xoralı kolitdirsə, ya kron xəstəliyidirsə, bu dərmanlar çox gözəl effekt verir. Yəni bağırsağın selilik şasını zədələnmiş hissəsini bağırsağın bərpa çox gözəl bərpa eləyir. Yəni və sonra xəstəyə təbii təklif olunur ki, əvvəl 3 aydan bir, sonra 6 aydan bir, yəni kontrol müayinəyə gəlsin. Hər hansı bir narahatçılıq olsa, vaxtında bunun qabağı alınmalıdır. Bir şey də çox maraqlıdır. Yəni bu müalicə prosesi, bu nə qədər davam eləyir? Xəstənin həkimə müraciət vaxtından bilirsiniz nədir? Var xəstə təzə problem başlayan kimi gəlir. Təbii ki, burada müalicə qısa müddətdə olur. Amma əgər xəstə uzun müddət neçə ilin xəstəsidirsə, təbii ki, bioloji təbabətdə belə bir deyim var ki, xəstə neçə il xəstədirsə, o qədər də ay onun müalicəsi getməlidir. Ona görə vaxtında təbii ki, müraciət eləyəndə problem vaxtında aradan qaldırılır və çox gözəl nəticə alınır. Siz bayaq qeyd etdiniz ki, belə 20 yaşlarından başlayır bu xəstəlik. Nəyə görə başlayır? Bunun səbəbləri nədir ümumiyyətlə? Sinir sistemi burada yox. Tam axıra qədər səbəbləri araşdırılmayıb. Sadəcə araşdırılan səbəblər bunlardır ki, sinir sistemi, yəni belə deyək, yanaşı gedən endokrin xəstəliklər, ginekoloji problemlər və oturaq həyat, sonra qidada az miqdarda bitkiliklərin istifadəsi, əğüstü yeməklər, yəni bunların hamısının təsiri var. Xəstə rahat yeməlidir yeməyin. Ən azı, belə deyək, bir 18 dəfə onu çiynəməlidir. Onu hansımız eləyirik? Heç birimiz. Diri-diri uduruq və diri-diri udanda təbii ki, qıda da yaxşı həzmə getmir.
Bir de bu kadın kişi meselesi vardı. Yani burada kadınlar daha hassaslı ve sinir sistemi özünüz bilirsiniz ki yani çok hassas olduğuna göre her şeyi çok üreyine yakın kabul edildiğine göre biraz kövrek olduğuna göre yani bu problemler onlarda daha kabarık olur. Neyinki kişilerde. Yani onlar her şeyde kardiyovasküler daha problemler yani en iyi sebeplerden daha çok kişilerde olur düzdü, ama düzdü. Ama kadınlar imena любой heyecan, her hansı bir heyecan Hı-hı. olanda tabii ki bağırsakta spazma gətirib çıxardır ve elementar da mesela heyecan olanda baxırıq ki öd də yaxşı boşalmır, xəstədə mesela qəbizlik baş verir ya əksinə heyecan oldu, heyecanla bağlı ishal baş verir. Yani bu sinir sistemi ilə bağlı olan problemlerdir. Mən Sevinç xanım, biz aydınlaşdırdıq ki, bu xəstəlik yəni nə vaxt baş verir, hansı yaş dövrünə əhatə edir, cinsiyyəti, nədir, səbəbləri bəlli deyil. Və bir şey maraqlıdır ki, hansı xəstəliyi, hansı simptomları olarkən bir xəstə bilməlidir ki, bu, belə deyək də, o qədər də təhlükəli olmayan, qıcıqlanmış bağırsaq sindromu yox, nəsə başqa daha təhlükəli bir xəstəlikdir. Aha. Baxın, qıcıqlanmış bağırsaq sindromunda gecə ağrıları olmur. Əgər xəstədə gecə ağrıları varsa, bu artıq bir siqnaldır ki, yəni burada qıcıqlanmış bağırsaq sindromundan söhbət getmir. Qıcıqlanmış bağırsaq sindromunda qan azlığı olmur. Nəcisdə qan olmur. Yəni əgər qan azlığı varsa xəstə burada da mədə bağırsaq ciddi araşdırılmalıdır. Bundan başqa yaş cavanlarda rast gəlinir. Əgər xəstə yaşlı adamda qəfildən heç bir səbəbsiz başlayıbsa qəbizlik, bu da yenədən araşdırılmalı, çünki burada kolorektal xərçəng ola bilər. Yəni bağırsaq keçməməzliyi ola bilər. Yəni burada artıq qıcıqlanmış bağırsaq sindromundan söhbət getmir. Yəni qıcıqlanmış bağırsaq sindromunda orqanik problem olmur, funksional pozğunluqlardır. Orqanik problem varsa, burada uca daha ciddi səbəblər araşdırılmalıdır. Və bir daha bu qıcıqlanmış bağırsaq sindromunun məhz belə deyək də biotənzimləyici təbabətlə müalicəsinin üzərində dayanmaq istəyirəm. Hı-hı. Bu müalicə ilə digər akademik müalicə arasında fərq, yəni çox güman ki, mən bildiyim qədərilə nevroloqlar məşğul olurlar daha çox bu nevroloqlar yanaşı malcı məşğul olur. Yəni bizim malicə ilə yanaşı mütləq dediyim kimi psixoloqun malicəsi lazımdır. Mütləq çünki yanaşma fərqlidir Hı-hı. burada. Biz əgər mikrofloranı bərpa eləyiriksə, peristaltikanı düzəldiriksə, xəstənin şikayətinə uyğun, təbii ki, sinir sistemi ilə məşğul olan psixoloqlardır. Yəni yanaşma çünki xəstə əgər kənar qıcığın daha rahat kaybol edirsə, onda bağırsaqda heç bir problemler baş vermir. Çünki biz bilirik ki, bağırsağı idarə edən vegetativ sinir sistemidir. Yəni vegetativ sinir sistemini de tənzimləyən bizim nevroloqlardır, psixoloqlarımızdır. Yəni siz bütün digər xəstəliklərdəki kimi, belə deyək də, orqanizmi təmizləyirsiniz? Təmizləyirik, detoksikasiya eləyirik, mikrofloranı bərpa eləyirik, peristaltikanı düzəldirik və xəstəyə qeyd elədiyim kimi səbəb araşdırandan sonra müəyyən pəhrizlər veririk, bunları eləyir. Təbii ki, peristaltika düzəlir, qəbizlik aradan götürülür, ya ishal aradan götürülür, səbəb araşdırandan sonra. Amma yanaşı qıcıqlanmış bağırsaq sindromunda nevroloqun, psixoloqun məsləhəti vacibdir. Və bir müddətdən sonra siz remissiyadan danışdınız, remissiya əldə olunursa, ancaq belə deyək ki, tam bütün həkim tövsiyələrinə riayət edən xəstələr bir daha bununla rastlaşmaya bilərlər. Bəli, tam rastlaşmırlar, tam rahat olurlar. Amma əgər dediyim kimi həkimdən həkimə gedirlərsə, təbii ki, onlar elə ömür boyu həkim axtarılır. Yəni belə deyək, bu xəstəliyin başlıca səbəbi əsəbləşməməkdir və yaxud da insan həyəcanlı insan əsəbləşsə də, əsəbləşməsə də bu həyəcanlı insan həyəcanlı insandır və hər şey həyəcanlanır. Ancaq bunun da çox gözəl müalicəsi var və əsəblərinizi müalicə etməklə yanaşı bütün orqanizmi. Sizin çox gözəl lozunqunuz var. Yəni bioloji təbabət xəstəliyi deyil, xəstəni sağaldır. Xəstəni müalicə edir və xəstəni Bəli. Sağaldır. Bir daha qonağımıza təşəkkür edirik. Bioloji təbabət klinikasının həkim terapevti Zeynalova Sevinç xanım idi. Bu artıq 10 ildən çoxdur ki, məhz bu metodika ilə xəstələrin müalicəsi ilə məşğuldur. Tövsiyə edirik, çünki özünüzə dinlədiniz və bu xəstəlikdən əziyyət çəkirsinizsə, birbaşa ünvanınız bioloji təbabət klinikasıdır. Mən uzun illər təcrübə qazanmış təlimatçı pilotam. Çox adam Qəbələyə paraplan ilə uçmağa gəlir. Öz təcrübəmə əsaslanaraq onu deyə bilərəm ki, bura gələnlərin öz arzularının həyata keçirilməsi üçün yeganə maneə yersiz həyəcandır. Bu cür vəziyyətlərdə mən bir mütəxəssis kimi Almaniya istehsalı olan Neyraxanı tövsiyə edirəm. Neyraxan paraşüt və digər ekstremal idman növlərində, imtahan həyəcanında, mühüm görüşlərdə və hətta yuxusuzluq kimi problemlərdə köməyinizə gələcək. Neyraxan, stres və həyəcandan uzaqsan! Azərbaycanda yeganə biotənzimləyici və sakitləşdirici preparat. 100% Alman keyfiyyəti. Yeni videolarımızı izləmək istəyirsinizsə, kanalımıza abunə olub, bildiriş bölməsini aktivləşdirin.